Lənkəran Regional Miqrasiya İdarəsi Cənub bölgəsinin müxtəlif rayonlarında maarifləndirmə ilə bağlı silsilə tədbirlərini davam etdirir. Növbəti tədbir Astara rayonunda təşkil olunub. Bu dəfə miqrasiya əməkdaşları Astara Pedagoji Kollecinin qonağı olublar. Dövlət Miqrasiya Xidmətinin yaranmasının 9-cu il dönümü ərəfəsində Astara Pedagoji Kollecində baş tutan tədbirdə regional idarənin əməkdaşları, kollecin pedagoji kollektivi və rayon ictimaiyyətinin nümayəndələri iştirak edirdilər. Lənkəran Regional Miqrasiya İdarəsinin rəisi Səməd Ağabdullayev tədbirdə çıxış edərək bildirdi ki, Azərbaycan dövləti müstəqilliyi qazandıqdan sonra miqrasiya proseslərinin tənzimlənməsi istiqamətində ölkəmizdə ilk praktiki addımlar məhz Ulu Öndər Heydər Əliyevin 1993-cü ildə hakimiyyətə gəlişindən sonra atılıb. Hələ o illərdə ölkəmizdə əhalinin rifah halının yüksəldilməsi, sosial durumunun yaxşılaşdırılması istiqamətində atılan qətiyyətli addımlar nəticəsində xarici ölkələrə miqrasiya prosesinin qarşısı alındı. Təsadüfi deyil ki, Prezident İlham Əliyev 2007-ci il martın 19-da Dövlət Miqrasiya Xidmətinin yaradılması haqqında fərman imzaladı. Qısa zaman ərzində xidmətə hüquq mühafizə orqanı statusu verildi. Ötən 9 il ərzində isə miqrasiya sahəsində qanunvericinin beynəlxalq normalara və müasir dövrün tələblərinə uyğun təkmilləşdirilməsi, sabit demoqrafik inkişaf, qeyri-qanuni miqrasiyaya qarşı effektiv mübarizə sahəsində çox mühüm addımlar atıldı. Bugün Lənkəran Regional Miqrasiya İdarəsi də bu işə öz töhfəsini verməkdədir. Sonra Astara Pedagoji Kollecinin direktoru Elnur Dadaşov gənclərin bu sahədə maarifləndirilməsindən, dünyada hökm sürən qeyri-qanuni miqrant axınına baxmayaraq, insanların ölkəmizdə sülh əminamanlıq şəraitində yaşamasından danışıb. Miqrasiya İdarəsinin əməkdaşı Samir Muradov isə ümumi məlumat verərək, qurumun bu illər ərzində gördüyü işlərdən Azərbaycan Respublikası Miqrasiya Qanunvericiliyinə dair İnzibati Xətalar Məcəlləsində edilən dəyişiklikləri iştirakçıların diqqətinə çatdırdı. Daha sonra tədbirdə iştirak edənlərin müraciətləri dinlənilib və onları maraqlandıran suallar cavablandırıldı. Eyyub Məmmədov, Elşən Əhmədov, Astara.